Rəsmi İrəvan Rusiya Xarici İşlər Nazirliyinin notasına cavab verib. Ermənistan Xarici İşlər Nazirliyinin məlumatında qeyd olunub ki, notanın məzmunu daxili diplomatik yazışmaların tərkib hissəsidir. Ona görə də nazirlik mətnin dərcini düzgün hesab etmir. Avqustun 14-də İrəvanda Surmalı Ticaret Mərkəzində baş verən partlayışda Rusiya ittiham olunduğuna görə rəsmi Moskva İrəvana nota verib.